Qədim Yunan müəlliflərinin Tanrı adası adlandırdıqları Talxe, Pir Allahı. Ta qədimdən elə bu günümüzə dək Tanrının bərəkəti ilə nemətləndirilmiş bu torpaqda nələr olmuyub? Biri komandası bu dəfə yenə də mavi suların əhatələdiyi Pir Allahı adasındadır. Aslında ilk neft yatağının kəşfindən 100 il sonra 19-20-ci əsrlərin qoşağında dövlətin qayğısı sayəsində yenidən sensasiya baş verir. Pir Allahı yatağının şimal-şərq qırağında neftli ərazidə açılan 5 kəşfiyyat quyusu istismara qəbul edilir. Bu quyu isə Pir Allahı da quruda qazılan ilk neft quyusundan bir xatirə kimi yaşamağa davam edir. ...1925-ci ildə bu adanın adı olur Artyom. Bu inqilabçı idi. 1936-cı ildə o inqilabçının adını Artyom Neft qoyurlar, Neft Qaçıratma İdarəsinin. Onu da qeyd eləmək lazımdır. 1935-ci ildə birinci dənizdə quyu, yəni sahildən 250 metrə, 300 metrə qırağında birinci neft quyusu qazılır burada. 1902-ci ildən 1952-ci ilə Abşol Neftin Neft Qaçıratma İdarəsi, yəni o vaxtı Artyom Neft, 1 milyon 500 mindən çox neft verir. Ən böyük bir hadisədir Pir Allahı Neft Qaçıratma tarixində 1979-cu il. ...1979-cu ildə 2 fevral Ulu Öndər Heydər Əliyev təklif buyurur deməli Pir Allahıya. Burada səhiyyə ocağı açılır, neftçilərlə görüşür və avtomatlaşdırma, yəni yeni texnika ilə tanış olur. Neftçilər çıxış edirlər və xahiş edirlər ki, o 5 mərtəbəli binaların tikintisi davam olunsun. Heydər Əliyev göstəriş verir və bundan sonra o Kamil Rzayevdə olan 5 mərtəbəli binalar, mənzillər neftçilər üçün tikilir. Adanın göz oxşayan gözəlliyi insan əlinin yaradıcı zəhmətinə borcludur. Günü-gündən gözəlləşən, abadlaşan Pir Allahı da geniş parklar, istirahət güşələri var. Uzunluğu təxminən 300 metr olan Gənclər Parkını bəzəyən küknar və şam ağacları adanın dənizə açılan yaşıl pəncərəsidir sanki. Pir Allahı Azərbaycanın demək olar ki, Bakı şəhərinin qədim qəsəbələrindən biridir.
Pirallahidə sənətkarlıq demək olar ki, ta qədimdən inkişaf edir, hal-hazırda da davam edir. Burada müəyyən sənət növləri, xalçaçılıq, heykəltaraşlıq, rəssamlıq sənəsi ilə məşğul olanlar var. Mən də bu kompozisiyanı həmin bu adada yaşayan insanların məşğulluğu ilə əlaqədar yaratmışam. Burada deməli balıqçı monumental rəssamlığın bir formasıdır. Balıqçı heykəlidir. Sonra ekologiyaya aid işlənmiş işli kompozisiyadır. Sonra neftçi heykəlidir ki, özüm 40 ildən yuxarı neft sahəsində çalışmışam. İndi hal-hazırda təqaüdçiyəm. Həmin o kompozisiyanı yaratmışıq. Hal-hazırda da sənətkarlıq öz sənətimdə davam edirəm, işləyirəm. Yetişdirmələrim var. Allah qoysa gələcəkdə onlar da bu sənəti davam edəcəklər. Təpənin üzərinə çıxaraq qayalıqlarla hərəkət edən hər kəs qarşısında əzəmətlə ucalan ölkənin ən böyük mayakını seyr edə bilər. 25 metrlik hündürlüyə malik bu güllə 1860-cı ildən istifadədədir. Mayakın burada tikilməsində məqsəd gəmilərin yarımada və ada arasındakı Abşeron boğazına təhlükəsiz daxil olmasına şərait yaratmaq olub. Mayakın işıqlandırılması zamanı vaxtilə kerosin lampasından istifadə edilib. İlk dəfə mayaka elektrik enerjisi isə 1956-cı ildə verilib. Bugün bizim Pirallahını daha çox məşhur edən abidələrdən biri yanında dayandığımız bu möhtəşəm mayak abidəsidir. Mayak abidəsi demək olar ki, hələ Pirallahı ərazisində Xəzər dənizinin ərazisində üzən gəmilərin sahillərə tərəf çıxması çox böyük problemlər yaradıb vaxtı ilə. Demək ola bilər ki, ölüm hadisələri, gəmilərin batması, gecə qaranlıqlarda gəmilərin üzməsinə çox böyük problemlər yaranırdı. Dayandığımız bu ərazinin, yəni indiki bizim Pirallahı rayonunun inzibati ərazisi olan Gürcan qəsəbəsinin cənub hissəsində ta qədim dövrlərə aid olan bir köhnə mayak olub. O mayak dövrün zamanın tələblərinə cavab vermədiyi üçün bizim Pirallahı rayonunun ərazisində mayak deyilən bu hündür təpəlikdə, hansı ki buradan Pirallahı qəsəbəsini və digər qəsəbələrin bütün əraziləri, inzibati ərazisi görsənir. Onun yuxarı hissəsində linzalar 1864-cü ildə Fransadan gətirilib və orada quraşdırılıb. Bir elektrik lampası ilə Xəzər dənizində üzən gəmilərin sahilə yan alması üçün çox böyük əhəmiyyətə malik olan bir möhtəşəm abidədir. Strateji obyekt kimi qorunur, mühafizə olunur və Xəzər dənizində üzən gəmilərin sahillərə yan almasına çox böyük köməklik göstərir. Adı mayak, özü mayak. Bugün hər kəsə mayakdır. Belə bir möhtəşəm abidədir. Pirallahı qəsəbəsinin cənub hissəsində təxminən 3 hektara yaxın bir ərazini əhatə edir. Nərəkənd adı bura təsadüfən verilməyib. Hazırda bu ərazidə açıq və qapalı tipli balıq yetişdirmə ferması fəaliyyət göstərir. İllik
İllik istehsal gücü 150 ton balıq əti və 4 ton qara kürü nəzərdə tutan fermada nərəkimlər sinifinə aid balıqlar yetişdirilir. Bura həm də park, iyaşə və istirahət kompleksidir. Turistlərin daha çox diqqətini çəkən Azərbaycanda yeganə diving idman klubu da burada fəaliyyət göstərir. Çıxırlar böyük dənizə balıq tutmağa. Balıq əvvəl çox idi, indi bir balaca azalıb balıq, ona görə biraz uzağı gedirlər. Deməli, orada adalar var, adalar. Adalarda əvvəl balıq çox idi, indi körpə balıq azalıb, ona görə balıq da yoxdur. Deməli, burada, baxın görün, orada nərəkən tikiblər. Nərə balığı əvvəl burada dolu idi, nə qədər vardı, tuturdu cəmaat. 300 kiloluq bölgə, nə bilim, 100 kiloluq asatrin tuturdular. Balıq bol idi, bol. Elə bil, adam yoxdur, bir adam yoxdur, bir lotkası olmasın onun. Və bu pasolkanın cəmaatın hamısının lotkaları vardı. Kim axota gedirdi, kim balıq tutmağa gedirdi. Bütün elə bil, həmişə balıq da vardı, ov da vardı. Nərə balığı, sonra kifal balığı, nə bilim, kütün balığı artırmaq lazımdır. Nəyə? Bax, əvvəl göllər vardı, çaylar vardı. İndi çayların elə bil, boğazı tutulub, kürü tökməkə yer yoxdur. Balıq artırmır. Ona görə bir balaca, buna görə inkişaf eləmək lazımdır ki, cama balıq artırsın burada. XVIII əsrdə Alman səyyahı və həkimi Lerk onun həyatı və səyahətləri əsərində Pirallah abidələri barədə məlumat verir. Pir adasının və Abşeron yarımadasının üzbəüz sahilinin sxematik planı əks olunan əsərdə Lerk yarımadanın taracağında 3 bürc və 2 məqbərədən, adada isə ətrafında çoxlu sayda baş daşları olan bir məqbərədən söz açır. Allahın ocağı mənasını daşıyan Pirallahının mərkəzində ucalan məscid bu gün də inanclı insanların ibadət yeridir. Sovet dövründə 60-70-ci illərdə ağsaqqalların dediyinə görə, burada yaşayan insanların dediklərinə görə Pirallahı da həmən pirin yerində daş mövcud olub, amma o daş sonradan necə götürülüb, ondan məlumatım yoxdur. Burada yəqin ki, pir olub, insanlar digər yerlərdən gəlib burada öz rəhmətə gedənləri, yəni müqəddəs bir, necə məsələn, bir mövsüm ağa və ya Bibi Heybət, Nardaran piri, bu yerlərdən insanlar öz rəhmətə gedənlərin dəfn eləyiblər. Yəqin ki, burada da öz yaxınların gətirib dəfn eləyiblər. Yəni, Pirallahı haqqında biz keçmişə də, yəni keçmiş o tarixə də nəzər saldıqda görürük ki, bu yerin adı elə əvvəldən indi rus dilində qeyd olub, amma Pirallahı, yəni adı mövcud olub. Hər hansı bir yerdə insanoğlunun məskən salmasının ilkin və başlıca şərtlərindən biri şirin su, yəni içməli suyun olmasıdır. Demək ki, elə o qədim çağlardan adanın şirin suyunun olması buranı insan məskərinə çevirmişdi. İçməli su ehtiyatının saxlandığı quyu və ovdanlar tarixin nişanəsi kimi bu gün də yaşayır. Nəzərə alsaq ki, həm Pirallahı pirinə ziyarətə gələn zəvvarlar, həm də ticarət gəmiləri məhz bu ərazidən keçib gedirdi.
Və bu ziyarətə gələnlərin, həm də ki, ticarət gəmilərində olan insanların su tələbatını ödəmək üçün məhz bu odamdan istifadə edirdilər və buradan şirin suyu götürüb öz tələbatlarını ödəyirdilər. Digər təsərrüfat işlərində də bu odamlardan istifadə olunubdur. Həmçinin yerli əhalinin də su ehtiyatın, təminatın bu odamlar vermişdir. O odamların qidalanması iki mərhələdə, həm yeraltı qurumsular nəticəsində yaranırdı. Həm də bu qayada göründüyü gün daşdan süzülüb gələn sular da həmin odamlarda yığılırdı və su ehtiyatı əldə olunurdu. Həmin bu odamlar məhz həmin devrin ən qədim abidələri kimi qorunub saxlanılır. Bu gün də Pirallahı rayonunun Güryan qəsəbəsində yerləşən bu odam tərəfimizdən mühafizə olunur, qorunur, gözlənilir. Yerli əhalinin də məyyən su ehtiyatlarına bu yaxın vaxtlara qədər bu odamlardan istifadə olunmuşdur. Hal-hazırda yeni su xəttinin çəkilməklə əlaqədar Pirallahı rayonu olandan sonra da bu odamlara ehtiyac qalmamışdır. Ancaq bu qədim tikili kimi tərəfimizdən qorunur, saxlanılır. Həm də Mədəniyyət Nazirliyinin birbaşa tabiçiliyində qorunub saxlanılan mədəniyyət abidələri siyahısındadır. Qədim abidələrin bir çoxu artıq öz torpaq ömrünü yaşayır. Bir qismi zamana tab gətirməyib. Hansısa mənbədə yenə də adından söz etdirərək gizli həqiqət kimi yaşamağa davam edir. Məlumat üçün bildirim ki, 2-7-ci əsrlərdə dənizdə kəskin çəkilmələr olmuş, 7-9-cu əsrlərdə isə dəniz ekvatoriyasında dəniz səviyyəsinin güclü şəkildə qalxması sayəsində qədim Güryan şəhəri, ona Şəhri Güryan da deyirlər. Şəhri Güryan Zirək inzibati ərazisindən 5 kilometr şərqə doğru yerləşir, bu da suyun altında qalmışdı. Sonradan alimlərin müəyyən etdiyinə görə Güryan qəsəbəsinin qalıqları hələ həmin devirdən də çox-çox əvvəllərə təsadüf edir. Digər mənbələrdə 1306-cı ildə tarixi zəlzələ Xəzər dənizi ekvatoriyasındakı baş vermişdi. Onda da digər qalıqlar su altında qalmışdı. Bu ərazidən keçən bütün səyyahlar, bütün gəmilər, bütün deyək ki, bu nətər deyərlər, Xəzər dənizi qırağı ilə gələn insanlar Güryan qəsəbəsində dayanar və buradakı kəhrizlər ki var, o kəhrizlərin suyundan da bəhrələnərdilər. Burada təsərrüfatın bütün növləri üzrə inkişaf olmuşdu. Qədim üzüm bağları burada böyük bir ərazidə salınmışdı. Ona Şəhri Güryan bağları da deyilir. Digər məsələ də ondan ibarətdir ki, Güryandan Çilov adasına araba yolu da olmuşdu. Qədim mənbələrdə bu araba yolu haqqında Abbasqulağa Bakıxanovun əsərlərində deyilir ki, Bakının bir sıra kəndləri, eləcə də Güryandan Çilov adasına araba yolları olmuşdu. Sonralar Güryan ərazisini Pirallahı ilə birləşdirən həmin bu damba deyilən körpünün salınması bu iqtisadi rayonun inkişafında da böyük mühüm rol oynamışdı. Biz bu yaşıllıqlar aləminə qərq olmuş Pirallahdayıq. Belə necə rahat danışırıq, necə gözəl bir hava var, gözəl bir səma, gözəl bir günəş, görüntü yaşıllıqlar aləmindəyik. Amma 10 il, bir 12 il bundan öncəki Pirallahı belə deyildi. Körpüdən bəri keçəndə bir iki zeytun ağacı vardı. Sizi inandırıram ki, o zeytun ağacı da yanıb yapışmışdı gövdəsinin üstünə. Amma son bu dövrü Pirallahda yaxşı inkişaf var. Pirallahı gündən günə çiçəklənir. Bax, bu gördüyünüz Mirvari Parkı bu 12 ilin içərisində boya başa gəlib çatıbdır. Bundan başqa Gənclər Parkı var, Bayraq Meydanı var. O qədər gözəl, o qədər ürək açan. Bax, baxsanız, sağda-solda ailələr uşaqları ilə istirahət eləyirlər. Və Pirallahının hansı istiqamətinə qədəm qoysanız, hansı istiqamətinə ayaq atsanız, orada inkişaf görəcəksiniz. Orada sabaha ümid görəcəksiniz. Pirallahıya gözəl su çəkilib. İşıq, qaz, heç bir problem yoxdur və Pirallahı sakinləri bugün şəndir, bugün rahatdır. Çünki onların sosial problemləri olan zaman anında həll olunur. Ürəyim yol çəkir, bir gözə dönür, yollarda tərs kimi uzanır günü. Yuxumdan hər gecə turnalar keçir. Bilmirəm nə olur, aradan bilir. Haradasa bir ada var. Adada bir quru ağac. Ağacda bir quş yuvası. Uçaq,
könlüm bana da. Dört tərəfi su ilə dövrələnmiş adadan ayrılmaq elə də asan deyil. Dənizin sularının yuduğu qumlu sahillərdə neçə ürəyin əksi cızılır. Hər biri sevgi dolu, torpaq ətirli, dəniz təravətli. Mavi sular birazdan arxada qalacaq. Sanki göy ilə dəniz birləşəcək. Amma ürəyimiz yenə də bu adaya qayıtmaq arzusu ilə oğlanacaq. 32-dən birində yenidən görüşmək ümidi ilə. Salamat qalın.